buğda, arpa, yulaf, çovdar kimi məhsulların içərisində yer alan saqqıza bənzər maddədən, yəni glütendən bəhs edəcəyik. Bu maddə sayəsində xəmir daha yapışqan olur. Ancaq həzmi çətin olduğu üçün insanda narahatlığa səbəb olur. Ən çox araşdırılmış glüten həssaslığından biri çöliak xəstəliyidir. Çöliak xəstəliyi hal-hazırda təxminən dünya əhalisinin 1%-nə sirayət edən bir xəstəlikdir. Orqanizm glüten qəbul etdikdə immun sisteminin nazik bağırsaq hüceyrələrinə hücum eləyərək yaratdığı bir autoimmun vəziyyətidir. Çöliak xəstəliyinin müalicəsində istifadə olunması üçün hal-hazırda konkret dərman preparatları olmasa da, əsas yayılmış müalicə üsulu glütensiz pəhrizdən istifadə eləməkdir. Glüten pəhrizi adətən 10-15 gün davam edir. Bu müddətdə məqsəd glüten tərkibli məhsullardan tamamilə uzaq durmaqdır. Pəhriz zamanı buğda, arpa, yulaf, çovdar və bunları ehtiva edən qidalar qətiyyən istifadə edilmir. Qarğıdalı, düyü, kartof, soya lobyası kimi qidaları yemək olar. Süd və süd məhsullarından da uzaqlaşmaq lazımdır. Keçi südü və məhsulları isə istehlak etmək olar. Hazır tamat, konserv, hazır şorba, soğuslarda glüten qatqı maddəsi kimi istifadə edilir deyə onları da yemək düzgün deyil. Ümumiyyətlə, uşaqlarda rast gəlinən, çöliak xəstəliyi olan uşaqlarda rast gəlinən həzm problemləri böyüklərə, yetkinlərə nisbətən daha çoxdur və bunun nəticəsində anemiya, ya diş binasının zədələnməsinə, boyun gec artmasına, qısa boyluluğa, yetkinliyin gecikməsinə, diqqət çatışmazlığı, əzələ koordinasiyasının olmaması və bir sıra digər nevroloji simptomlar da özünü göstərmiş olur. Uşaqların qida rasionuna sirkə, şokolad, saqqız, keçub, mayonez, dondurma kimi məhsulları daxil etmək düzgün deyil. Çünki bu qidaların bəzilərində glüten olur. Bu maddəyə həssaslığı bilmək və aradan qaldırmaq üçün mütləq həkiminizə müraciət etməlisiniz. Çünki yaxşısı budur.